Natiya Tananasvili Böyük Britaniyanın paytaxtı Londonda təhsil alıb. Tiflis Dövlət Universitetində pedaqogika fakültəsini yüksək qiymətlərlə bitirib. Birləşmiş Millətlər Təşkilatı və Avropa Birliyində aparıcı tərcüməçi vəzifəsində fəaliyyət göstərib. 15 yaşından etibarən müxtəlif beynəlxalq əhəmiyyətli tədbir və dil təkmilləşdirmə kurslarında çalışıb. Hazırda Gürcüstanda BBC Holdingin və ingilis dilli düşərgənin təsisçisi olaraq şagird və tələbələr üçün ingilis dili tədris edir. Hoş geldiniz. Salamlar. Ve bizim bugün Sabir tercümeçi belediye dostumuz olacak, kömək edecek bize. Sabir sen yine hoş geldin. Hoş geldiniz. Necəsiz? Thank you very much for inviting me here. Teşekkür ediyoruz davet ettiğiniz için verilişe. Biz təşəkkür edirik gəldiyiniz üçün. Also thank you for coming. Yaxşı olar ki, bu məsələ barəsində qısaca bir xanım məlumat versin. Çünki valideynlərimiz bilmək istəyir, görək, necə fəaliyyət göstərirlər ümumiyyətlə, Üzrəm BBC sana, nədir? bu BBC şirkətinin rəhbəridir, Natiya. Bəli, Natiya xanım. So can you give a little information about your organization? Yeah, sure. First of all, again, thank you for inviting me here. And as I said, it is a pleasure for me to introduce my organization, and we appreciate these people are Azerbaijanis, and we would love for everybody to be aware of what we are and what we are offering. Əvvəlcə təşəkkür edir ki, dəvət eləmisiniz və ümid edir ki, Azərbaycanla daha da sıx əməkdaşlıq görəcəklər və gələcək işlərində də Azərbaycanlılar həmin o işlərdə iştirak edəcəklər və yardımcı olacaqlar həmin işlərin icrası üçün. İndi maraqlı bir məsələ. Aha. Okay, you can continue. Yeah, about our organization. So we are BBC Center. This is English Language Center, and we teach students at the center, and along with the parents of the children, where we've got lack in Georgia in schools to teach education, to give education in English and foreign languages because of some reasons, and there are some logical reasons. So along with our parents, we teach students, and not all the school students, to everybody who wants to learn English in our center. BBC bir tədris mərkəzidir, əsasən uşaqlara ingilis tədris edir. Buna səbəb isə məktəblərdə yetəri qədər uşaqlara ingilis dilini o dərəcədə, yəni yüksək səviyyədə tədris etməmələrini əsas gətirir və ona görə də uşaqları valideynlərdən biraz kənar, tamamilə fərqli üsullarla ingilis dilini tədris edən bir qurumdur. Yəni ingilis dilində tam sərbəst danışmaq və ümumiyyətlə mükəmməlləşdirmək üçün məktəbdə verilən bəzən kifayət eləmir. İstəyirlər ki, indi o tətil müddətində uşaqlara ingilis dili tədris eləsinlər. Harda yerləşir? Tələffüzündən, danışığından narazı olurlar. Harda yerləşir bu kurslar? Do you have some ads, or would you like to talk about the location of your... Yes, we're located in Tbilisi, the capital of Georgia, and our headquarters is there. And as everybody knows that in 21st century, this is very popular to everybody to know the language for our career building, and not only career building, but for communication. It somehow becomes international language for everybody to speak. So we are doing this for everybody, not only students, as I said. Baş ofis Tbilisidə yerləşir və belə deyək ki, indi 21-ci əsrdir və bu dönəmdə çox vacibdir ki, hər kəs ingiliscə danışsın. Çünki ingilis dili əsasən ünsiyyət dili vasitəsilə, yəni bir çox ölkələrdə əsas ünsiyyət dili kimi ingilis dilindən istifadə olunur və bizim də əsas, yəni xanımın dediyindən, yəni bizim də əsas məqsədimiz ondan ibarətdir ki, biz ingilis dilini şagirdlər, nəinki şagirdlərə, hər kəs üçün tədris edirik. Yaş necədir? What about the age? Age, it is 7-17, just school age. 7-17 yaşdan hər kəs iştirak edə bilər. Not in the center. I thought it was the question about camp. The school age in Georgia is 7-17, but to teach and to improve English to anybody who has wish at our center, it is for everybody, even 60, 70, if there are any listeners. But if we are talking about the camp, so the camp limit is is 7-17. Əgər düşərgədə, sırf düşərgədə iştirak eləmək istəyirsinizsə... Biz bunu düşərgə ilə başlayırıq da, yəni bu qış düşərgəsi. Bəli. Aha, 7-dən 17 yaşına qədər olan iştirak edə bilər, amma yox, əgər dil öyrənmək istəyirsinizsə, o zaman hər kəs, yəni yaşından asılı olmayaraq hər kəs müraciət edə bilər. Baş ofis Tbilisidə yerləşir və hər kəs ora müraciət edə bilər, bəli.
Yeri gəlmişkən, bu mərkəzin əlaqə vasitələri bizdə ekranda gedir, görə bilərsiniz. BBC belə bir şirkət, Tbilisdədir mərkəzi, amma qışda Bakuriyanidə 7 yaşdan 17 yaşa qədər uşaqlar üçün kamplar təşkil edir və bu kamplarda ingilis dilli kamplardır. Yəni, həm ingiliscə danışıq, həm də ümumiyyətlə ünsiyyət. O vaxtda düşərgələr var idi, Sovet dövründə pioner düşərgələri və s. Buna bənzər bir şeydir, sadəcə olaraq qış mövsümündə. Və maraqlısı 8-dən 15 arasında keçiriləcək düşərgə. 8-dən 15-nə qədər. Və neynəyəcəklər düşərgədə? Məsələn, valideyn deyir ki, övladımı göndərəcəm. Neynəyəcəklər orada? For example, the parents say that my children will go to that camp. Yəni, gün necə təşkil olunacaq? Program. Waiting from this camp and what you're going to give them? Lots of opportunities from this camp. So I will start that first opportunity is that we chose Bakuriani as this is the best resort, best winter resort, and not only winter resorts in Georgia. Can you imagine the fresh air, what should be on the level of at 1,700 meters from sea, above the sea. So fresh air and also the woods and forests, it's coniferous trees, and first of all location. The another thing is the activities and the studies that we provide to our children. So first, as I mentioned, 17-year-old kids in Georgia, they have got lack of English because of the schools, and also, as I said, that it has become very popular now for everybody to know the English language, and also not the English language, not only the English language, but there are so many other things that we give to our students, starting from communication, socializing with each other, not only in English, but they don't know, our generation doesn't know very well how to communicate with each other. They are very good at computers. Bir balcı tərcümə elə. Sonra devam edeyim. Let me translate a little bit. Əvvəlcədəki Bakuriyanidə təşkil olunacaq və bildirirsiniz ki, 1700 metr yüksəklikdə dəniz səviyyəsinə və orada olan təmiz hava və bu kimi amilləri nəzərə alsaq. Yəni, Gürcüstan bir nömrəli qış kurortudur. Bəli, belə deyək. Həm qış, həm yay, belə deyək. Və burada keçirilən tədris metodları tamamilə fərqlidir. Yəni, interaktiv metodlarla uşaqlara tamamilə fərqli ingilis dilində danışmağı, eləcə də vaxtlarını səmərəli keçirməyə, belə deyim, vəd edirlər. Bundan əlavə, nəinki ingilis dili, həmçinin misal üçün deyək ki, liderlik bacarığının artırılması, daha sonra teamwork, yəni deyək ki, qrup işi, komanda işi, yəni cəmiyyət arasında özünü necə aparmalı, yəni hər bir şey, yəni təkcə sırf ingilisdən ibarət deyil. Valideynləri, analar, atalar onlardan bir yerdə qala bilər, o mehmanxanada ola bilərlərmi? What about parents? Should they stay with their children or? No, on the territory of the camp, parents are not allowed, but they are having their own hours when they have opportunity to visit their kids, let's say from 7 to 8, or sometimes, I don't know, we separate those hours. And but we can help parents because there are some parents who join the kids not only in the hotel but outside of the hotel to the nearest one. We're helping them to book the hotel in a very good prices. Valideynlərə gəlincə çox təəssüf edirik ki, onlar uşaqlarla qala bilməz, amma əgər kimsə istəyirsə, müəyyən valideyn vaxtları olacaq ki, onlarla görüş zamanı. Bundan əlavə və valideynlərin qalması üçün onlar yardımcı olacaqlar ki, həmin ərazilərə yaxın yerdə onlara otel rezervasiyası eləsinlər. Ən əsas məsələ budur ki, müəllimlər, pedaqoqlar, onlar xaricilərdir, yəni. What about teachers and what about the staff? Okay, I will start about program then. This program, what we offer to our children, it is created actually by professors and lecturers from Britain and from America. So teachers are teachers, instructors, trainers, and also we provide pediatrician for kids because it is very often happens that kids need doctors there. Yes, so American teachers and British teachers are joining us and they are giving lectures there. And our Georgian instructors, they are keeping the program on all the time. And each kid is all the time observed by the instructor or trainer. Müəllimlərə gəldikdə, müəllimlərin böyük əksəriyyəti Britaniyadan və Amerikadandır. Yəni digər kurs və tədris mərkəzlərindən fərqli olaraq burada
burada hər uşağa individual olaraq yanaşılır və hər uşağın öz belə deyək də götürə biləcəyi yük qədər deyək ev tapşırığı və yaxud da ki, hər hansısa digər unutdum. Yəni ki, o cür tədris olunur ki, hər uşağa rahat olsun belə deyək. Sabirə bir alqış, bir həyəcanla artsın. Əslində uşaqlara individual yanaşmaqları çox gözəldir. Natiyanı görüb biraz həyəcanı, Efrə çıxıb 2 qat həyəcanlanıb, indi hamısı bir yerdə. Əslində uşaqlara individual yanaşılması çox gözəldir. Çünki siniflərdə də belə olur ki, hər uşaq tədrisi eyni cür götürə bilməz, amma individual yanaşaraq onlara yaxşı tədris vermək olar. Tarixlərindən zəhmət olmasa məlumat versin. Yəni düşərgənin statistikası varmı? İlk termin nə zamandan başlayıb? Can you talk about the camp? Do you have some statistics or have you before camps like this and what you are doing inside of that? So the camp itself is about 3 years on the market, and we started about 3 years ago, and we had statistically we had 450 students. What gives us very good result about talking that it has a lot of success, and it increases also the requirements, the demands on the market increases from participants, which talks about our success. And itself that the camp was a very good idea, because the camp institution, it wasn't before in Georgia, and it is nowadays it's starting to build up. Deməli artıq 3 ildir ki, bu düşərgələr təşkil olunur və bu 3 il ərzində 450 nəfər şagirdi, yəni iştirakçısı olub və onların da böyük əksəriyyəti ingiliscə artıq tam sərbəst olaraq, belə deyək də, sərbəst olmasa da, yəni müəyyən miqdarda irəliləyiş əldə ediblər. Bundan əlavə, yəni Gürcüstanda da, belə deyək, ingilis dilinin tədrisi sırf düşərgə üsulu ilə elə də çox inkişaf etməyib, amma yəni Natiya xanımın sayəsində, yəni bu proses artıq, belə deyək də, kamping, ingilis dilində kamping öyrənməyin təməlini məhz Natiya xanım qoyur. Düşərgədə belə deyək, bir dəfəyə uşaqlar neçə nəfər olurlar? Yəni neçə qalırlar, deyək ki, bir otaqda ya da ümumiyyətlə nə qədər uşaq eyni vaxtda? So what about the staying and how many children can participate during the camp? Maximum 120 at this camp. Maximum. But sometimes we are having limits up to 40, up to 50, up to 60, etc. Bu yəni dəyişir hər dəfədən. Yəni bu dəfə üçün limit 120 nəfərdir belə. Ümumi uşaq, bəli. What about the rooms and how many people are staying in the room? The rooms, there are several kinds of rooms, as in any other hotels. The hotel itself is really very good, and we can see the pictures there, and after that we can give. Gedir biz görürük onları. Şəkillərdə görə biləcəyik. Biz orada otelin görüntüləri ki, uşaqlar hansı şəraitdə qalırlar və necə qalırlar, amma adətən 3, 4 və yaxud da ki 4-5 nəfər qalır bir otaqda. Bir də oğlan-qız fərqi necədir? Yəni hamısı bir-birinə qarışırmı, yoxsa ayrı-ayrılıqda? What about the gender, for example, girls and boys? Together, they are jointly together, but of course they won't stay together in the room because they are separated. The separation happens within ages and of course also level of English, and also of course girls and boys should be separated. Əvvəlcə belə deyək ki, dil götürmə qabiliyyətinə görə onlar sözsüz ki bölünürlər. Yaşı, misal üçün deyək ki, biraz yaxşı danışan, biraz orta danışan. Yəni cinsə görə bölünmürlər. Amma otaqlar təbii ki ayrıdır. Otaqlar ayrıdır. Dərs müddəti bərabərdir. Otaqlar təbii ki ayrıdır. And I haven't finished before they asked me about the accommodation of how many students should stay in one room. In one room there are 3, 4, 5 and also 6, but in suites. Big room, you know, suites. Yes. Yəni artıq mən qeyd elədim 3 və yaxud da 4, 4 və yaxud da 5 və artıq belə deyək ki, kritikallarda 5-6 nəfər qalır bir otaqda. According with their level, as I said, according with their level. Uşaqlara nəzarət və təhlükəsizlik necədir? What about the security of the yes, children? Hotel has got its security. Çünki valideynlərin əsas maraqlandığı məsələlərdən biri də budur ki, parents are interested in their security. That's what is my children doing there. Security is on a high class, and also the guard is standing all the time outside of the hotel. I mean, the doorman standing there, and also our instructors. They are working 24/7. Təhlükəsizlik yüksək səviyyədədir. Nəinki içəridə, həmçinin çöldə də mühafizəçilər durur. Tərbiyəçilər və müəllimlərə, pedaqoqlara gəldikdə onlar da artıq təcrübəli bir, belə deyək ki, kollektivdir və onlar bilirlər ki, uşaqlarla necə işləmək lazımdır. Maraqlı, gələcəkdə belə bir düşərgə Azərbaycanda ola bilərmi? Ola bilərmi ki, belə bir düşərgə Azərbaycanda olsun? What about your plans for making
this kind of camps in Azerbaijan? Do you have some plans for this? I don't know Azerbaijan market yet. I will think about it for future. If you show me very good resort like Bakuriani above sea level, which can be 1,500. Sabir tanış eləyər. Azərbaycan belə deyək də bazarını hələ tam olaraq bilmədiyi üçün, amma ola bilsin ki, gələcək üçün bizim köməkliyimizlə hər hansı bir addımlar atsın, bəli. And that's very good idea. We shall exchange the kids. So then we shall bring the kids, Georgian kids here to exchange. Əsas odur, mübadilə aparaq həm Azərbaycanlı, həm də Gürcü uşaqlarla. Vaxtınız çox azdır. Əsas bir-iki şey də deyin. Yemək. Yeməyi necədir? Qidalanma necədir? Food. Food. Yes, also we take it into consideration that there are several kinds of kids. For example, there are kids that they don't like veggies, there are kids that they don't like meat, etc. And we of course think about it and foresee that. And the food is very good for everybody, and also we consider that there should be such kind of food which every nation should eat it. Yəni yeməkdə də, yəni belə deyək ki, individual yanaşılır. Məsəl üçün elə adam var ki, məsəl vegetariandır və sırf göyərti və yaxud da ki, meyvə tərəvəzlərlə qidalanır, digər məsəl ət yeri və yaxud da ki, başqa xarici vətəndaşlar varsa, onların da ağız dadına uyğun hər cür mətbəx. Xingal var, xingal. Sabir xingalı soruş əsas. We have Azerbaijani national food, xingal. Xingali. It's not like a xingali. No? Xingali, yeah. Then I should try today. You should show me today. Okay, I will show. Bugün dadacaq. Yox, xingal orada verirsiniz. Ödəniş çox önəmlidir. Öz xingallərini verir. 27 yaşama qəbul eləmir sizə, təəssüf. I have to try that. Do you accept a person neçə yaşda? 27-də 17. Sorry? Do you accept the people in 27 years old? He's asking. 27 years old? Yeah. We accept their unfortunate note, but I promise that for future references, I consider that everybody asks me that actually, and I will make such kind of plans for after 20 years old. Ola bilsin ki, mən daha sonra gələcək üçün 20 yaşdan yuxarı olan hər kəs üçün, yəni bu belə deyək, bu cür düşərgə təşkil edir. Və ödənişi, üzr istəyirəm, What about the prizes? Price is $350 to stay in the camp. Of course, the payment should happen in laris, in Georgian national laris. And also about the food, I forgot to mention that the hotel provides buffet. So it calls also Sweden table in Russian. Probably it's better for you to understand. Yəni ki, əlavə yeməkdən əlavə breaklər olur ki, gələnaltı ki, uşaqlar yeməkdən öncə So you've got opportunity to choose whatever you like. Qiymətlərə gəlincə $350-dır və bunların da hamısı Gürcü lairisi. Bir həftəlik, bəli, və bunlar da Gürcü lairisi ilə ödənilməlidir. And it is 3 times a day. 3 dəfə yemək olacaq gün ərzində. Yəni qidalanma, hər bir şey, yəni ki, belə deyək ki, yüksək keyfiyyət təqdim edir. Breakfast, lunch and dinner. Aha, səhər, günorta, axşam yeməyi. Aydın, bizim vaxtımız, sonra digər qonaqlarımız olacaq. Mövzularımız var. Natiya, təşəkkürlər. Uğurlarla yenə görmək istəyərdik. Thank you. Thanks to you for inviting me. Sabir, uğurlar sənə də. Çox sağ ol, Sabir. Minnətdarıq, görüşərik. Davam edəcəyik birazdan.